son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Daha 16 kənd işğaldan azad edilib. Redaktorazın xəbərinə görə bu barədə Azərbaycan Prezidenti İlham Əliyev Twitter'da bildirib. Müzəffər Azərbaycan ordusu Füzulinin Yuxarı Veysəli, Yuxarı Seyid Əhmədli, Qoraqan, 3-cü Mahmudlu, Qaçar Divanlılar, Cəbrailin Yuxarı Məzrə, Yanarhaz, Qubadlının Qəzyan, Balostanlı, Mərdanlı, Zəngilanın Beşdəli, Xocalının Qarabulaq, Boşxumad, Xocavəndin Adakud, Təsakuri kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Ermənistanın silahlı qüvvələri elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini kobud şəkildə pozmaqla dinc mülkə əhalimizə qarşı cinayət əməllərini davam etdirir. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə 7-11-ci ay 2020-ci il tarixdə düşmən tərəfin silahlı birləşmələri tərəfindən Bərdar rayonu müxtəlif istiqamətlərində intensiv raket və ağır artilleriyadan atəşə tutulub. Bugün saat 16 radələrində Bərdar rayonu Yeni Əyricə kəndində fərdi yaşayış evinə mərmi düşmə nəticəsində 2004-cü illi təvəllüdlü Rəhimov Şahmalı ətraf oğlu həlak olub. Yaşayış evinə isə ciddi ziyan dəyib. Azərbaycan ordusunun işğal altında olan torpaqları azad etmək üçün keçirdiyi əks hücum hərbi əməliyyatlar zamanı düşmənin daha bir neçə yüksək rütbəli hərbiçiləri məhv edilib. Pravdazın xəbərinə görə, Şuşa ətrafında gedən döyüşlərdə Azərbaycan Silahlı Qüvvələri tərəfindən Polkovnik Artyom Mirzoyan, Kəşfiyyat Qrupunun komandirləri Ginel Fidanyan və Mikhail Surunyan, həmsinin baş leytinant Hamlet Hovanes Grigoryan və kapitan Varadan İlkinyan məhv edilib. Məlumatı hərbi bloger Tofiq Şahmuradov yayımlayıb. Suriyada, Livyada biz var olduq. İndi isə Azərbaycanda biz varıq. Bu səhər İlham Əliyev qardaşımla danışdım. Hazırki vəziyyətlə bağlı məlumatı birbaşa ondan aldım. Əlhəmdülillah, xoş hadisələrlə bağlı məlumatı özündən eşidincə lap sevindik. İnşallah zəfər yaxınlaşır. Pravdas xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. 30 il işğal altındakı ərazilərdən ayrı qaldılar. Amma indi işğal altındakı torpaqlarına qovuşurlar. Ədalət və İnkişaf Partiyası və Tayyip Erdoğanı kim niyə sevir və ya sevmir deyə baxsaq, nəticə budur. Nə işin var sənin Livyada, Azərbaycanda, Suriyada? Bizi məhz bu səbəbdən sevmirlər. Bu zalimin qarşısında dayanacağıq. Bizi ümmət sevir, bizi məzlumlar sevir. Bizə bu bəs edər deyə Rəcəb Tayyip Erdoğan bildirib. Gecə təxminən saat 02:30 radələrində Azərbaycan Respublikasının Ukraynanın Xarkov şəhərindəki fəxri konsulluğu atəşə tutulub. Bu barədə Azərbaycan Xarkovdakı fəxri konsulu Əfqan Salmanov məlumat verib. Bildirilir ki, 6 əl atəş edilib, pəncərə və giriş qapısı qırılıb. Xoşbəxtlikdən gecə ofisdə heç kim olmadığı üçün xəsarət alan olmayıb. Nəzarət kameraları əllərində səs boğucu olan tapancaya bənzəyən silah olan iki gənci qeyd alıb. Faktla bağlı cinayət işi başlanıb. Xarkov şəhərinin Kiyevski Minkra rayonunun polisləri araşdırma aparır. Dünyaca məşhur fotoqraf Reza Degati ermənilərin Bərdədə din sakinlərə hücum etməsi ilə bağlı fotolar yayımlayıb. Redaktoras xəbər verir ki, o bu barədə Twitter səhifəsində paylaşım edib. Bu oğlan anasını saxlayıb. Onlar atası ilə birlikdə maşınla mağazaya gediblər. Ata maşında oğlunun və arvadının mağazadan qayıtmasını gözləyərkən avtomobil bomba düşüb və o diri-diri yanıb. Xəzər televiziyası Xoşqədəm Hidayət qızının aparıcısı olduğu atəş xətti verilişinin yayımını dayandırıb. Aparıcı bundan sonra televiziya fəaliyyətinə yenidən səni axtarıramla davam edəcək. Məlumatı Xoşqədəm Hidayət qızının özü də təsdiqləyib. Atəş xəttinə ziyalıları, istimai siyasi xatimlərimizi dəvət etdik. Hər kəs öz fikrini dedi. Komandanımız da məcburi köçkün statusunu daşıyanlar bu hadisədən kənar qala bilməzdi. İndi isə atəş xətti ilə sağollaşıram. Səni axtarıramla tamaşaçıları salamlayacağım. Laçın dəhlizinin ordumuz tərəfindən nəzarətə götürülməsinin bizə ən böyük üstünlüyü o olacaq ki,
düşmənin ən əsas təhdidat və təminat yolunu bağlayacağı. Yeni Sabah xəbər verir ki, bunu Milli Azad açıqlamasında ehtiyatda olan Polkovnik Nazım Əhmədov deyib. Polkovnik bildirib ki, Laçın yolunun ardınca Kəlbəzər yolu da bağlanacaq, düşmən mühasirəyə düşəcək. O yol bağlananda Ermənistan ordusu təminat təhdidatdan məhrum olacaq. Yəni ki, bununla biz onların onurğa sümüyünü sındıracağıq. Prezidentin köməkçisi Hikmət Aziyev də dedi ki, hələ ki düşmən Laçın dəhlizini özü bağlayıbdır. Müvəqqətidir, bu da bizimkilərin nəzarətinə keçəndən sonra biz onları yarıcan edəcəyik. Orduda təminat təchizat təmin olunmasa, heç bir döyüş əməliyyatı aparıla bilməz. Bu da onların birbaşa məğlubiyyətinə gətirib çıxardacaq. Onların hələ ki Kəlbəzər yolu açıqdır. Tam şəkildə orada bağlansa, Ermənistan ordusu mühasirəyə düşəcək. Lakin biz burada bir humanistlər addım atırıq. Bunun prezidentimiz də dedi ki, silahlarınızı qoyun, rədd olun, gedin. Biz sizə bu imkanı yaratdıq. Onlar dərk edirlər ki, Laçın yolunun ardınca Kəlbəzər yolu da bağlansa, mühasirəyə düşəcəklər. Bir yolları qalır, silahı yerə qoyub əllərini qaldırsınlar. Bu birbaşa şansdır. Onlara verilib, ölmək istəmirsinizsə, çıxın gedin, hələ ki sizə şans veririk. Biz bununla bir daha öz humanistliyimizi göstəririk. Bu da onların rəhbərliklərinin qərarından asılı olacaq. Rəhbərliklərin bu imkandan necə istifadə edəcəyi, öz ordusuna necə münasibət bəsləyəcəyi buradan bir daha bilinəcək. Ermənilər elə düşünürlər ki, 1990-1992-ci illərin müharibəsidir. Düşünürlər ki, üçüncü bir dövlətin köməyi təzyiqi ilə torpaqlarımızı işğal edə biləcəklər. Bu belə deyil, hər şey göz qabağındadır. Mən düşünürəm ki, həm Laçın koridoru, həm də bizim Şuşamız sonra da Xan kəndimiz bugünlük sabahlıqdır. Əgər Xocavənd də ordumuzun nəzarətinə keçsə, heç Ağdama hücum etməsək də olacaq. O vaxt demək olar ki, Ağdam mühasirədə qalacaq. Düşmən istər istəməz, Ağdamı özü boşaldacaq. Bu da bizim komandanlığın ağıllı gedişidir ki, bir də Ağdama hücum edib, şəxsi heyəti itirməməkdən ötürü mühasirəyə almaq imkanımızdan yararlanır. Nikol Paşinyan sağ çıxa bilməyəcək. Çünki yaxın hədəflərdə baş verəcək qaçılmaz hərbi çöküşün fonunda onun rejimi də çökəcək. Axaras xəbər verir ki, bu barədə beynəlxalq münasibətlər üzrə İsrail eksperti Mikhail Finke sosial şəbəkə hesabında qeyd edib. Ekspertin sözlərinə görə, Ermənistan diplomatik fiyaskoya və iqtisadi iflasa uğrayır. Çünki İrəvanın müttəfiqləri yoxdur. Böyük erməni icmalıların yaşadığı Fransa və Kaliforniyadan gələn dəstək sözləri isə mahiyyəsizdir.